Salam mənə üçün. Ha, əleyküm salam. Ala bəy, bax bu mənim vəsiqəm. Yo, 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 qaqaşı. Prava, vəsiqə zət lazımdır. Zəhmət olmasa bir dənə bir üfür. Ha, baş ver, şunun bunu yoxdur. Üfür. Biraz da, biraz da. Üfür. Reis, bu nədir, alkohol yox isən? Yo, sən üfür, üfür. Biraz daha, biraz daha, əla, üfür. Nə oldu, bir göstərici göstərmədin, nə oldu? Yox, təkərin buraxıb, dün doldururam, balacı üfür.